Bugün Azərbaycan Respublikası Prezident Administrasiyasının məsul işçiləri Bakının Binəqədi rayonunda vətəndaş qəbulu keçirib. Prezident İlham Əliyevin tapşırığına əsasən rayon rəhbərliyinin də iştirak etdiyi qəbulda vətəndaşların müraciəti dinlənilib. Bəs görəsən, vətəndaşlar qəbuldan razı qalıblar mı? Gəlin, bu sualımızın cavabını elə vətəndaşların öz dilindən eşidək. Çox hörmətlə bizi qəbul elədilər, şikayətimizə baxdılar, şikayətimizə yaxşı cavab verdilər ki, bu işlə biz ciddi nəzarət olacaq. Qonşunla problemimiz var idi. Yəni, bizi narahat eləyir. Bizi, məsəl üçün, qeyri yaşayış evimiz, binamız var, orada bizim ofisimiz var, işləməyə qoymur. Gəlib gedəni söhür, təqqir eləyir, bizi söhürlər, təqqir eləyirlər. Ona görə problemimizdir, hər şey ciddi nəzarətə aldı. Mən buna görə icra hakimlə, onun nümayəndələrinə xüsusi minnətdarlığımı bildirirəm. Hörmətli Prezidentimiz İlham Əliyevə, Mehriban xanıma təşəkkür eləyirəm. Dövlətimizin qanunları həqiqətən icra olunur. Mən gəlmişdim buraya kürəkənimin işdən çıxması haqqında şikayət eləməyə. Çox sağ olsunlar, yüksək səviyyədə qəbul elədilər, dinlədilər və bana söz verdilər ki, həll olunacaqdır. Cənab Prezidentimizə də Allah can sağlığı versin ki, bugün gündə bizim sakinlərə bu şəraiti yaradır. Oğlumun işdən azad olmasına bağlı müraciət elədim. Çox yüksək səviyyədə qəbul etdilər. Mənə elə gəlir ki, bizim uşağın işi təmin olunacaqdır. Çox böyük minnətdarlığımı bildirəm Cənab Prezidentə və bu cür vətəndaşlarla münasibət, isti münasibət yaransa, çox böyük, böyük alqışlara səbəb olacaqdır. Oğlum Məmmədov, Məmməd Əlioğlu. 19 yaşından ömürlükdə yatır, 16 ildir. Yenə də Prezidentimizə müraciət edirəm. Şikayət eləmək fikrim yoxdur. Deməsinlər ki, şikayət edir. Oğlum çox cavandır. Rəhm eləsin bizə. Prezidentimizdən xahiş edirəm ki, rəhmi gəlsin. Mənim oğlumu əhv eləsin. Çox ağır cəzada oğluma verilən. Qəbulda dedilər, araşdıracaqlar. Amma müraciət eləmədiyim yer yoxdur. 16 ildir mən küçələrdəyəm.